Yəni əgər kimlərsə vəzifəyə varlanmaq üçün, şəxsi maraqlarını təmin etmək üçün baxırlarsa, yəni istəyir neçə dil bilirlər bilsinlər, istəyir yaşları neçə olur olsun, ruh halları və xarici görünüşləri də əvvəlkilərdən fərqli ola bilər. Amma məntiq, qafa bir istiqamətdə işləyirsə, yəni bir yolunu tapıb yenə də müəyyən mənada o dövlət büdcəsindən oğurluq etməyə, vətəndaşın cibinə girməyə halları olacaq. Təəssüflər olsun ki, bu belədir. Yəni, bu haqda hələ də danışırıq. Tək biz mi danışırıq? Dünyanın hər yerini danışırlar, amma biz daha çox danışırıq, etiraf edək. Etiraf edəndən sonra müəyyən mənada problemlərin aradan qalxması da asanlaşır.